Başdan bu nə istəyir? Ay, burada mağazın tikən evi yığılsın. Yalan danışanın xarabə qalsın evi. Sən mənə nə bir iş aparırsan özün? Qoymayacaq. Neçillik qonşuları üz-üzə qoyan nə mal-mülkdür, nə də pul-para. Mübahisəyə səbəb iki evin ortasında kök salan bu lal diməz tutağacıdır. Söz-söhbətin təfərrüatlarına bir qədər sonra qayıdacam. Əvvəla onu deyim ki, İzzət Alıməmmədovun qaynar xəttimizə müraciəti üzrə yolumuzu burdan, Nərmanov rayonu, Aşıq Qərib küçəsi 93A ünvanından saldıq. Şikayətçinin sözlərinə görə bu yaşlı tuta ağacı qəzalı vəziyyətdədir. Onun və ailə üzvlərinin həyatına təhlükə törədir. İddiaya görə yaxın keçmişdə ağacın budaqları qırılıb Alıməmmədovların evinin damına ziyan vurub. Bundan sonra idarəti qurumların müdaxiləsi ilə ağac budanıb və aqrotexniki qulluq göstərilib. Eyin hadsənin təkrarlanmasından, eləcə də elektrik xətlərinin zərər görməsindən ehtiyat edən şikayətçi ağacın yenidən budanmasını istəyir. Gəlib ağacın kəsməllər təhlükəli vəziyyətdə yaşayıram. Elektrik xətti gedir. Görməyən adamlar gözü görsün ki, həqiqətən də çəhəridə yaşamaq olmaz. 11 nəfər ailənin üzüyəm mən. Müsahibemin ürəyi yenicə açılmışdı ki, üzbəyüz qonşu eyvandan boylanıb etirazını bildirdi. Sən demə bu ağac mübahisəsi uzun müddətdir ki, tərəflər arasında qollanıb budaqlanıb. Budansın təhlükəli vəziyyətdədir. Sən görmürsən ki, ağaç çat verir, mən demirəm kəsilsin dibindən. Ağac budansın, qanunu qaydada budansın ki, yıxlanda sabahı günü mənə təhlükə yaratmasın. Qocaman ağacın kölgəsində illərdir soyumaq bilməyən çəkişmə qonşu Zəhra xanımın aşağı enməsi ilə yenidən alovlandı. Bu ağac mənim evimə düşür odur düzdür, qonşunun evinə düşür. Ona heç ziyanı yoxdur. Bu niyə belə edir? Biz başa düşmürük. Qonşular adam, əl tutur, yaratmasına. Qonşuna nə təhlükə? Gəlin bura. Sən Gəl, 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 gəl bura. Gör dəyir. Mənim xırşama deyil. Niyə mən ziyan vurmur? Buna ziyan vurum. Onun nə mətim marağı var? Qocalar gəlir, oturur orada, istirahət edir. Yay olanda başımıza gün düşmür. Oksigen qəbul edirik. Tərəflər arasındakı hərarət yüksəldikcə ortaya yeni iddialar da çıxdı. Zəhra xanım bildirdi ki, İzzət kişi sağlam ağacı kəsdirib onun yerinə zəbt etmək niyyətindədir. Əks halda İdiatı qurumun apardığı budama ilə qani olardı. Onun sözlərinə görə İzzət al Məmmədovun hazırda işlətdiyi bu mağazanın da yerində bir zamanlar sağlam ağacı olub. Hə, orada idi kəsmişəm divinlə, dibindən kəsmişəm. Hə, hə, yaxşı eləmişəm. Şürüytdü, bax göz ür qoyur. Bu nədir? Köbələk təmiz ağacda bitir? Təmiz ağacda göbələk bitir. Qonşuların mübahisəsi böyüdükcə, nəyin ki, Zəhra xanımla İzzət kişinin. Hətta hər iki ailənin üzvlərinin arasında da izzət-ehtiram itib batırdı. Bir sözlə tərəflərin ortaq məxrəcə gəlməsi mümkün görünmür. Odur ki, problemi həll yoluna axtarmaq üçün yollandığı ərazinin tabe olduğu 18 saylı mənzil kommunal istismar sahəsinə. Qurumun mühəndisi Fikrat Ağayevlə söhbət zamanı məlum oldu ki, qonşular arasındakı davanın əks-sədası onlara qədər gedib çatıb. Orada elə belə ki, ağacın budanması ilə bağlı e, e, iki qonşu arasında elə belə mübahisə yaranıb. Yaşıllaşma idarəsi tərəfindən dəfələrlə orada budanma işləri aparılıb. O qonşu binanın dam hissəsinə ilə maneçilik törədir. 18 saylı mənzil kommunal istifadə sahəsi olaraq biz də məsələni daimi nəzarətdə saxlayırıq e, və qonşular arasında hər hansı bir e, mübahisənin yaranmamasını istəyirik. Qocaman tutun müqəddəratı ilə bağlı açıqlama isə Bakı şəhər yaşıllışdırma təsərrüfatı birlikindən gəldi. Müraciətimizin ardından ağaca baxış keçirildikdən sonra qurumun baş mühəndisi Cavanşir Məmmədov bildirdi ki, mütəxəssislərimiz tərəfindən orada təkrar baxış keçirilmiş və orada ağacın daha bundan sonra budanmasına zərərət olmadığı sübut olunmuşdur. Həm də eyni zamanda ətrafda yaşayan digər vətəndaşlar da bizə ərizə ilə müraciət etmişlər ki, burada məqsədli budama aparır. Xahiş edirik o ağac budanmasın. Ağac ümumiyyətlə heç bir təhlükəsi olmayan, sağlam, tam inkişafda olan ağacdır və onun gələcəkdə də hər hansı bir fəsad törətməsi gözlənildir. Deməli, qocaman ağacın varlığı heç kim üçün təhlükə törətmir. Əsl təhlükə ərazini bol oksigenlə təmin edən yaşıllığın kəsilməsi olar.